Bakıda 6 yaşlı uşaq oynayarkən ağır xəsarət alıb. Hadisə Nizami rayonunda qeydə alınıb. Rayon ərazisində yerləşən parkların birində 2015-ci il təvəllüdlü uşaq oynayarkən yerləncəkdən yıxılıb. Az yaşlı xəstəxanaya çatdırılıb və həkim nəzarətinə götürülüb. Müayinə zamanı ona qapalı kəllə beyin travması və baş beyin əziyi diaqnozları qoyulub. Vəziyyəti ağır olduğu üçün o reanimasiya şöbəsinə yerləşdirilib.